məndən eşidinə baxırsınız. Artıq yay mövsümü gəlib. Bu mövsüm haqqında nə qədər məlumatlı olduğunuzu indi biləcəyik. Mən sizə bugün mövsümün ən populyar məhsullarından danışacağım. Qarpuz və dondurma. Qarpuz yay mövsümünün ən sevimli və minerallarla zəngin meyvəli tərəvəzidir. Niyə meyvəli tərəvəz? Çünki indiyə qədər qarpızın meyvə və ya tərəvəz olduğu mübahisəli məsələdir. Dünyada qarpızın 1200-dən çox növü var. İndiyə qədər ən ağır çəkisi olan qarpız 159 kg olub və Guinness-in rekordlar kitabına düşüb. A, B, C vitaminləri, karbohidrat, zülal və lif baxımından olduqca zəngindir. Qarpızın tərkibi dəmir, maqneziyum, kalsiyum və fosfor kimi minerallarla boldur. Qarpız ürək üçün əvəz edilməz bir meyvədir. Ya da ki, tərəvəzdir. Çünki qarpız qan dövranını tənzimləyən və qanın damarlardan rahat keçməsini təmin edən bir bitkidir. Bədəndə olan toksinləri xaric eləyir və qaraciyəri təmizləyir. Yəqin ki, bunların hamısını eşidəndən sonra deyirsiniz ki, qarpız olsaydı nə yiyərdi? Qarpız, qarpız. Qarpız, qarpız. Qarpız, qarpız. İstədimi? İndi də keçək hamımızın sevimlisi olan dondurmaya. Burada şey gedəcək, tık-tık-tık-tık dondurma gedəcək. Dondurma tək desert deyil, ha. Həm də çox faydalı məhsuldur. Onun tərkibində insan orqanizmi üçün xeyirli olan A, B, Y, D vitaminləri və mikroelementlər olan dəmir, fosfor və kalsiyum var. Bir çoxlarının fikrinə görə dondurma anginaya səbəb olur. Amma əgər insan dondurmanı asta-asta yiyərsə, boğazı ağrımaz. Əksinə, ağız boşluğunun silikli qişalarının immuniteti möhkəmlənər. Artıq çəkidən əziyyət çəkənlər, diqqət-diqqət, dondurma həm də arıqlamağa kömək eləyir. Əhval ruhiyyəniz pisdir. O zaman dondurma yiyin. Çünki dondurmanın qəbulu insan orqanizmində serafin formulunu stimullaşdırır. Dondurma seçərkən də diqqətli olun. Yaxşı dondurmanın tərkibində yalnız və yalnız təbii kərəyağı, qaymaq və süd olmalıdır. Yaxşı dondurma ağappaq olmamalıdır. Dondurma növündən asılı olmayaraq süd rəngində ya da ki sarıntı ola bilər. Və sonda həmişə olduğu kimi təşkilatı dəstəyimiz olan Cheesecake by Anna-ya və geyinmə görə isə Bahar Butikə təşəkkürümü bildirirəm. Bugünlük də bu qədər. Hələlik!